Ölüler de eşidir, diriler de eşidir. Eğer bu insanın Allah yanında hürmeti, kıymeti varsa, ölüsünün de var, dirisinin de var. İnsan ölen kimi, onun elinden onun tuttuğu məqamlar nədir? Alınmır. Bu xətadır. Hə, ölü, diri Allah'la bəndə arasında şərik ola bilər. Amma ölü Allah'la bəndə arasına girəndə olur şirk. Yəni diri şərik qoşa bilərsən Allaha. Amma ölünü olmaz. Yəni belə deyək də peyğəmbərimiz sağ olanda ona deyə bilərsən ki, istə Allahdan mənə uşaq versin. İstə Allahdan mənim günahlarımı bağışlasın. İstə Allahdan mənə var dövlət versin. Amma peyğəmbər öləndən sonra bu şeyləri istəsən eyni şeylər ya. Bax peyğəmbər təsəvvür elə belə. Bax indi saat neçədir? Məsələn götürə bir tamam. Bir tamamda istədim ki, ya peyğəmbər, ya Rəsulullah, Allahdan istə mənim günahımı bağışlasın. Peyğəmbər istədi və dərhal dünyasını neynədi? Dəyişdi. O cümləni təkrar edirəm. Ya Rəsulallah, Allahdan istə mənim günahımı bağışlasın. Nə dəyişdi ki? Yəni onun ölməyi məni necə müşrik eləyir ki? Əgər müşrikəmsə, o diri, bir dəqiqə söhbəti var. Bir dəqiqə müşrik mi olur insan? Saniyələr, saniyələr. Rəsulullaha müraciət elədim, sağdır. Ki mənim günahımın bağışlanmasını Allahdan istə. Əlin qaldırdı, ya Allah, Cavidin günahlarını bağışla, öldü. Hələ o ölən kimi, ruhu qəbz olan kimi, ya Rəsulullah, mənim günahlarımı Allahdan istə. Həmən adam, həmən Rəsul, həmən məqam, yenə la ilahə illallah, şərik zat, qoşmaq fikrim yoxdur, filan yoxdur. Muhammed Allah'ın Resuludur sallallahu aleyhi ve sellem bəndəsidir. Allah'ın izniyle neyir, neyir vesaire ilə axır. Bir saniyenin içinde ruh bədəndən çıxan kimi mən necə müşrik oluram? Bu batıl fikirdir. Öldü də, diri qaldı da. Əgər Allah'la bəndə arasında vəsilə kimi tutulması caiz yollardandırsa ölüsünün, dirisinin fərqi yoxdur. Mövzumuzun sonu. Tövhid əhli olmaq çox böyük bir şərəfdir. Tövhid əhli olmaq, düzgün tövhid əhli olmaq, Allahı dünya və ahirətdə düzgün tanımaq, dünyada düzgün tanımaq, ahirətdə də düzgün onu ilə rəftara aparıb çıxaracaq. Əgər bu dünyada insan tövhidi düz olmadısa, məsələn, Allah Taalanın bir ərşi var, oturanda ərş cır-cır cırıldayır. Burada bir neçə problem var. Birinci problem budur ki, Allah Taala hər şeyi qüsursuz, nöqsansız yaradıb, heç nə cırıldamır, heç nə, belə deyə də, laxlamır. Amma Allahın öz ərşi nədir, oturanda neynir, cır-cır cırıldayır. Bir normal cırıltısız, səsküysüz bir ərş olmazdımı ki, Allah özü için yaratsın? Bu bir sual. İkinci sual da budur ki, cırıltı nədən irəli gəlir? İki şeydən. Ya qüsurludur, həmən oturulan şey. Ya da çəki, ağırlıq. Həmən o şey qüsursuzdur. Amma ağır bir cisim oturanda o neyinir? Tab gətirmir. İndi Allaha çəki nisbət vermək olarmı? Allaha qüsurlu, xilqət nisbət vermək olarmı? Hə, bu tövhid əhli Həzrət Əlinin dediyi tövhid əhlindən deyil. Gəlin Quranın tövhid əhlindən olaq. İyyaka nəstəin, yalnız və yalnız Allah, yalnız və yalnızın içində Allahın icazə verdiyi vəsilələr. Allahın icazə verdiyi vəsilələrdən də biri nədir? Yəqub və onun evladları. Allah Taala bizləri həqiqi tövhid əhlindən qərar versin. Allah Taala bizlərə rəhm eləsin. Amin.